Herkese salam. Bugünkü mövzumuz aloylar olacaq. Aloyların 300-dən artıq növü var. Məndə olan növü müalicəvi və dekorativdir. Bütün aloyların baxımı və çoxaldılması eynidir. Kökündən ayıraraq və ya buğum hissəsindən kəsərək artırmaq olur. Quru torpağa əkdikdən bir həftə sonra sulamaq lazımdır. Bu halda bitkinin kökləri quru mühitə düşdükdə tez bir zamanda köklənib həyatda qalmaq üçün mübarizə aparır. Baxıma əziyyət tələb etməyən bitkidir. Çox sulandıqda kökləri çürüyür. Yarpaqlarında əmələ gəlmiş sararma və gelinin quruması günəşin təsirindən yaranır. Sərin yerdə saxladıqda və düzgün su verdikdə aloyun yarpaqları əvvəlki vəziyyətinə qayıdır. Öz şirəsini sıxıb torpağına tökdükdə yaxşı inkişaf edir. Kaktus üçün minerallar verdikdə aloy gül açır. Müalicəvi aloe veradan kosmetologiyada geniş istifadə olunur. Növbəti videolarda görüşmək ümidi ilə hələlik.